İstanbulda təmiz spirt istehlakı səbəbiylə həyatını itirənlərin sayı 30-a yüksəlib. 20 nəfər isə reanimasiyada müalicələrini davam etdirirlər. İstanbulda son 2 həftədə çox sayda Türkmenistan vətəndaşı koronavirustan qorunmaq üçün saf alkoqoldan hazırlanan spirtdən bədənlərinə çəkdikləri və çox miqdarda qəbul etdikləri üçün zəhərlənmişdilər. Zeytinburnu, Başakşehir, Esenyurt, Güngören, Fatih, Bağcılar, Küçükçəkməcə, Ataşehir və Beylikdüzüdə həyatını itirənlərin sayı 30-a çatıb. Səlahiyyətlilər bütün Türkmenistan vətəndaşlarına, xüsusən də xarici vətəndaşlara yeni növ koronavirus və ya digər xəstəliklərdən qorunmaq üçün təmiz alkoqol və ya saxta içki istehlak etməmələrlə bağlı xəbərdarlıq edib.